Bunu 200 nəfər adam izləyir və bunu da əməkdar və ya xalq artisti verirlər. Ya dalaşaq, ya barışaq. Depressiyanın qurbanlarından biriydi o da. O insanların hər ikisini xilas eləmək mümkün idi. İctimai qınaq olmasaydı. Ay, bu iki dənə uşağını atdı, getdi, başqa bir insanla nişanlandı. Bizim Aysun'la aramızda hər hansı bir məcara mı var, sevgi mi var? Onun həyatında da, həyatında olan adamı da tanıyıram. Əlbəttə ki, işsiz qaldıq. Restoran olmayandan sonra, konsert olmayandan sonra bizim də qazancımız sözsüz ki olmur. Bu normal bir şeydir. Amma asan demək olmaz. Dövlət tərəfindən qoyulan qanundur, biz onu poza bilmərik. Yəni, belə. Gəlir mənbəy haradan idi? Yalnız... Necə dolanırdınız? Çünki 6-7 ay, yəni bir sənət üçün çox böyük. Çətindir, sözsüz çətindir. Demirəm ki, biz sənətçilər çətinliklə pul qazanırıq. Çox adam elə bilir ki, biz asanlıqla qazanırıq. Çətinliklə qazandıqca da bir arxaya nəsə atmaq istəyirdik ki, gələcəkdə övladlarımız üçün, ailəmiz üçün nəsə edə bilək. Yəni, bu ayda hamısını sildi, süpürdü, getdi. Yəni, belə oldu. Bir də bir-iki kontraktlarım var, yəni müqavilələrim var ki, bu belə deyək, reklam əvəzi bir qədər məbləğ pul alırdıq. Nə o yaşamaq üçün kifayət, tam şəkildə kifayət deyildi. Bəs ümumiyyətlə çözüm yolunu başqa bir sahə mi olsun və yaxud məsələn bəziləri biznes olsun, bəziləri tikinti şirkəti, məsələn Nura Suri tikinti şirkətinə işə düzəldi. Bildim. Əvəzləyici bir şey var mı sizin üçün? Mən özüm əvvəl mühəndis kimi işləmişəm. Böyük, məşhur, adlarını çəkməyim reklam olacaq. Şirkətlərdə mühəndis kimi işləmişəm və hətta şöbə müdürlə olmuşam. Bir il bundan qabaq çıxmışdım, amma bilmirdim ki, pandemiya olacaq. Belə deyək. Bilmiyormuz, əvvəlcədən bilmirdik. Ondan sonram da və pandemiya dövründə, cəmaatı ixtisar eləyən dövründə mən yenidən iş axtarmağım bir qədər haqsız olardı işləyən adamlar üçün. Fərid də adınız, amma səhnə adınız Qurt ləqəbli, yəni bu ləqəbdə tanınırsınız. Niyə Qurt? Qurt 2000-ci ildə Dəyərman qrupun biri Yusif tərəfindən verilibdir bu ad mənə. Belə deyək, müəllimim kimi sayılır, o gətiribdir sahəyə. Onu da o verdi, onların da Qurt albomu var idi ona görə. Amma indiki dövrdə çox bax mən belə deyirəm, deyirəm ki, show biznesdə hər cür heyvan var, əcdahası da var, nə bilim, şiri də var, ayısı da var, çaqqalı da var, türküsü də var. Mən də buranın canavarlar qrupunun Qurduyam. Siz öz adınızla tanınmağını istəməzsiniz mi? Bilirsiniz, yox. O adımdan mən nə çəkinirəm, nə də heç bir şey. Sadəcə olaraq bu, əlbəttə ki, dünya miqyaslı rapperlərdə hamısı özünə şey götürürlər, ləqəb götürürlər. Ləqəb də ona görə götürülür ki, niyə görə? Mən düşünürəm belədir. Yəni, Fərid Əminov. Fərid Əminov kimi də məşhurlaşa bilərdim, bu sözsüz. Mən onun üzərində durdum ki, Qurt deyəndə əvvəllər Qurt, məsəl üçün, tamada dəvət edir kimisə toyunda Qurt. Özü də çaşırdı, Qurt nədir, qardaş, Qurt nədir? Amma indi fəxirlə deyilər. İndi isə bizim məşhurumuz Qurt və Qurdu artıq brend olaraq tanıtmışıq. Yəni, bu Qurt qorxu yox, yaratmır. Sadəcə olaraq şirinlik musiqinin bir label-ına çevrilibdir. Yəni, belə. Az öncə qeyd elədiniz ki, Mir Yusif müəlliminiz olub. Bəli. Ümumiyyətlə, müəllim kimi, pedagog kimi özünüzə örnək götürürsünüz. Mir Yusif hazırda xalq artistidir. Mənə elə gəlir ki, sərhəd olmamalıdır. Rapperdir, müğənnidir, regi oxuyandı. Əgər bu doğrudan da xalq sevirsə, bunu xalq artisti eləmək olar. Çünki bəzi bizim hətta kalifey sənətçilərimiz qayıdırlar, deyirlər ki, rapper ala bilməz. Niyə? Mən onun xüsusi qayda qanunlarını bilmirəm, yalancı çıxaram ki, məsəl üçün, xalq artisti, bu punktları olmalıdır ki, bu xalq artisti olsun. Mənə elə gəlir ki, xalq artisti xalq tərəfindən seçilən bir artist olmalıdır. Amma bir də görürsən ki, hətta bizim indi platformalar var da, Instagram var, Facebook var və s. Baxırsan, bunu 200 nəfər adamı izləyir və bunu da əməkdar və ya xalq artisti verirlər. Mən də bu tərəfdən bunu anlaya bilmirəm. Və yox, amma deyəndə deyirlər ki, onlar daha çox işlər görüblər, xaricdə konsertlər verirlər və s. Mən anlayıram, amma bunu xalq mı seçib? Məsələ bundadır. Xalq tanımıraq. Bəs
rapdən danışdınız. Siz rappersiniz, amma mahnınızı nəzər yetirəndə biraz rapdən sanki çıxış var. Məndə alternativ də bir qədər yerli mi deyəkmi, daha çox bizim milli musiqinin üzərində qurmuşam. Və elə mahnılarında var, belə mahnılarında var. Və ən vacib olanı onu demək istəyirəm ki, biz nədir, kim nədənsə ki, incə sənət və şey, sözsüz. Əgər bu incə sənət sənə pul qazandırmayacaqsa, bu sadəcə çevrilir olur sənin ya ikinci işin olmalıdır, ya da ki, müvəqqəti bunu edib sonra da sən itəcəksən. Çox bir rapperlər, çox bir müğənnilər bundan da çıxıb gediblər, yoxdurlar artıq. Nə adları heç yerdə keçmir. Sadəcə deyəndə, o çox güclü rapper idi, o yaxşı deyirdi, amma indi hanı? Qaçdılar, biri Fransadadır, biri Amerikadadır, başqa sahələrlə iş görürlər. Havayı konsert eləyəcəmsə, bu da bir işdir. Satış üçün nəzərdə tutulan musiqi oldu. Yəni, sırf evdə düzəltdim, dostlarım 200 nəfər adam qulaq asdı, deyil. Bu, böyük kütlə üçün yaradılan musiqi oldu. Siz ənənəvi rap deyənlərdən hazırda gənclər də çox üstünlük təşkil eləyir. Kimləri bəyənirsiniz, dinləyirsiniz? Sırf şəkildə bəyənim, dinlədiyim yoxdur. Bəzilərini tanıyıram, bəzilərini tanımıram. Hamısında da uğurlar arzu edirəm. Bəli, məşhurlaşan hissələr də var. Məsəl üçün, battle-lar ilər və s. s. No, mənim düşüncəmə görə bu da müəyyən balaca bir kütlədir. Yəni, bu da maksimum konsertə gələ biləcək 5000 adamdır və dinləyə biləsi 100 min adamdır. Bəs dəyişmələrdə iştirak eləmək istəyərdiniz mi hal-hazırda? Mənə də gəlir ki, artıq o statusa malik deyiləm. O statusa malik deyiləm. Yəni, nə mənə də bu işdən artıq cavanlar məşğul olsa daha yaxşı olar. Mənim sözüm olanda yenə görüşərəm, sözümü deyərəm, mən bunu cəmaat arasında bunu eləmək. Səhnə lazım deyil. Səhnə lazım deyil. Səhnə mənə elə gəlir ki, səhnədə mahnını oxudun, cəmaatı əyləndirdin və s. Bu səhnə dalaşmaq üçün, söz demək üçün yer deyil. Yəni, kiməsə sözüm varsa həqiqətən qaldırıram telefonumu, deyirəm, haradasan, gəl bir söhbət eləyək, çay içək, dərdimizi bir-birimizə anladaq, başa düşək, ya dalaşaq, ya barışaq. Xatırlayıram ki, Hüseyin Dəryan, mərhum Hüseyin Dəryan oğlu ilə bir layihəniz oldu. Bir ay qalmış onun ölümünə, mən dedim ki, Hüseyin, icazə versəm, mən köhnə sənin bir mahnım var, ən məşhur mahnındır, onu mən təzə aranjirovkada eləsəm olar. Dedi, elə, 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 Danabarot dedi ki, mən çox sevinirəm ki, mahnı bir də sənin ağzından eşidilsin və daha da öz statusunda qalsın. Dedim, təşəkkür edəm. Və o deyilən danışıq, yəni o tələsdiyimiz bir yeri yox idi, layihə qaldı, yəni dedim, eləyərəm. Və rəhmətə getdi, telekanalların birində mahnı oxuyanda, mən səhv eləmirəm, bir il olmuşdumu, yoxsa rəhmətə getməsin, bir il olmuşdumu, ya ad günü idisə, onun oğlunu da çağırmışlar, Cihangiri. Mən o mahnını oxuyanda orada, aparaca dedi ki, götür, rəhmətli atamın yerində sən oxu. Və bu, sanki cəmaatın gözündə layihə kimi görsən də, amma sırf buna aidiyyəti yox idi. Depressiya da insanları məhv eləyən bir şeydir. Bu səbəbdən də çox bir bizim məşhur elanlar, Nağılbazda, depressiyanın əsnasında insanlar prosto getdilər, yəni bu dünyadan köşklər getdilər. Babalısı hər bir kəsin öz boynuna, hər kəs onun qarşısında cavab verəcək. Yenə də, mən belə baxıram. Hüseyin də sizcə depressiyanın əlanlarıydı? Depressiyanın qurbanlarından biriydi o da, mən elə baxıram. Çünki çox həyatı sevər bir insan idi. Çox mərd oğlan idi. Hətta biz haradasa oturanda ki, bir neçə qonşu masada kimsə oturanda, o danışanda sanki elə bilirlər ki, o səninlə dalaşır. O qədər o ürəklə hər bir şeyi danışan adam idi. Son məsəl üçün acınacaqlı müəyyən günlər olub. O acınacaqlı günlər şahidi olmuşsunuz buna baxsan? Bəzilərinə şahidi olmuşam. Həyatda mənə elə gəlir ki, bəzən diqqətli olmaq lazımdır. Yəni, hər kəsə inanmaq lazım deyil. Hər kəsin sözü ilə oturub durmaq düzgün deyil. Amma mən düşünürəm ki, o insanları, hər ikisini xilas eləmək mümkün idi. İctimai qınaq olmasaydı. Biz bilirik ki, bu yaxınlarda nişanlandınız. Allah xoşbəxt eləsin. Çox gözəl nişanlınız var. Təşəkkürəm. Şəhriyar Məmmədyarovun balısıdır.
səhv eləmirəm. Bəli, bəli. Ondan öncə nişanımızın tanışlığına da öncə bir münasibət. Yox, Şəhriyarla əlbəttə ki bizim fəxrimizdir. Dünyada bizi məşhur edən bir idmançıdır. Yox, əvvəl mən onun tanış deyildim. Və hətta mən yalanım yoxdur. Şahmatdan o qədər maraqlanmadığıma görə, oynaya bilsəm də yüngül dərəcədə, amma maraqlanmadığıma görə mən hətta onları bəzən qarışdırırdım. Yəni idmançı olaraq adlarını, məsələn, hansının hansı olduğunu bilmirdim. Amma indi qismət gətirdi ki, gəldik bacana olduq və heç də çox gözəl bir insandır. Gözəl atadır və gözəl yoldaşdır, dostdur. Fəxr edirəm ki, biz bir yerdə yəni qohum oluruq. Bu bir az olmuşuz, maraqlıdır bir çoxlarına. Çox gözəl xanımdır bu arada. Təşəkkür edirəm, çox sağ olunuz. Hər kəsə xoşbəxtlik arzu edirəm. Biz bir tədbirdə tanış olduq. Musiqiçilər, yəni musiqiçidir, biz də musiqiçiyik, o tədbirdə tanış olduq və həyat elə gətirdi ki, həyatımızı qurduq, belə. Ümumiyyətlə, bu mətbuatda çox yazıldı, pozuldu, xəyanət söhbətləri var idi. Həqiqətən belə bir şey olubmu? 5 ilin öncə boşanmışam, mənim 2 oğlum var. Və mən 2 oğluma da indiyə kimi də münasibətlərim də gözəldir, tez-tez görüşürük də, mən onların yanındayam. 5 ildən sonra öz həyatımı qurmağa, mənə elə ki, vətəndaş kimi də, insan kimi də bir hüququmdur ki, yenidən ailə qurmaq. Və mən bundan istifadə edib, həqiqətən sevdiyim bir qadınla evlənmək normal bir şeydir mənim üçün. Yəni 5 il aradan sonra artıq həm də xəyanət sayılmır zaten? Yox, xəyanət yox. Yəni, mən o komentlərdə yazır ki, ay, bu 2 dənə uşağına atdı, getdi, başqa bir insanla nişanlandı və s. Yox, elə bir şey yoxdur. Klipləriniz çox cəsarətlidir. Yəni, çıxdığınız ilk gündən bu yana hər zaman cəsarətli kliplərinə fərqlənmisiniz. Cəsarətli deyəndə ki, siz deyirsiniz qızlarla. Siz belə deyək, aha, bəli, qızlarla daha çox. Mən həmişə zarafata deyirəm, oğlanlarla çəkməliyəm. Baseyn qırağında mən necə şubada qız otuzdura bilərəm? Bu da düzgün deyək. Baseyn kənarında insan çimərlik geyimində olur da. Yəni, normal necə görmüşü elədir. Mən elə çəkirəm və klipimi hansı televiziyaya verirsə, sağ olsun. Vermirsə də, sağ olsun. Olub mu elə bir şey qadağa? Olub. Qadağa olmayıb. Məndə heç vaxt qadağa olmayıb. Çünki öz mədəniyyətli tərbiyəmdən fərqlənmişəm. Hər kəsindən yolunun arxını tapa bilmişəm sözümün. Amma həqiqətən də qayıdıb deyiblər ki, yox, bu bizim cenzuraya uyğun deyil, biz verə bilmərik. ATV də olubdur, Xəzər də olubdur. Heç kimi musiqisə mən pis deyə bilmərəm. Çünki birbaşa o insanlara hörmətsizlik olur və onları dinləyənlərə hörmətsizlik olur. Heç bir musiqi bayağı deyil. Heç bir musiqi bayağı sayıla bilməz. Onu özündən razı müğənnilər deyə bilər. YouTube-da böyük pullar yoxdur. Yəni, Azərbaycan platformasında düşündüyü qədər böyük pullar yoxdur ki, misal üçün Eminem cəzəmahını çıxartdı, 300 min ABŞ dolları pul qazandı, o başqa platformadır, orada reklamlar başqadır. Bizdə isə çox hələ inkişaf eləməyib və bu səbəbdən kimsə burada durub deyir ki, mən minlərlə pul qazanmışam. İnanın mənə, bunlar yalanlardır. Onu o yalanı örtmək üçün cürbəcür faktlar da gətirəcəklər, şəkillər də göstərəcəklər, amma o sıfraları montajla da dəyişmə olur və hər şeylə. İnanıram, məsəl üçün, 3 aya misal üçün qazanmaq olar. 2000, 3000 ABŞ dolları qazanmaq olar, yəni sən nə qədər populyarlığından asılı olaraq. Bu normaldır, amma 2 rəqəmli, 3 rəqəmli inanmıram ki, Azərbaycanda var. Nədənsə rapperlər, meyxanaçılar, ümumiyyətlə, bədahətən şeir deyən, söz deyən insanların, məsəl üçün, şuuruna nəzər salanda, yəni insanlar düşünür ki, bunlara təp gətirən bir vasitə var. Narkotik vasitələrdən heç vaxt istifadə eləməmişəm və istifadə eləmərəm, inşallah və buna iradəm də çatır və ətrafım da sağlam ətrafım var. Amma sırf alkoqol içkiyə gələndə bu Azərbaycanda da qadağan deyil. Arada bu məclislərdə, tədbirlərdə istifadə edirik. Bunun yalanım olmamalıdır. Amma sırf bu təb gətirmə məsələsindən razı deyiləm. İnsanların daxilində o təb özü yaranır. Allahın vergisidir. Və sadəcə olaraq, bəzən kimsə bundan motivasiya qazanırsa, onun şəxsi işidir. Amma bir söz deyəcəm, bu babalı yumaq kimi olmasın. Valla, indiki dövrdə
rapperlərin çoxu həqiqətən o qədər gözəl ailələrdəndirlər ki, o qədər tərbiyəli ailələrdəndirlər ki, onlarla oturub danışanda sanki sanki bir aristokratla danışırsan. Məsələ bundadır ki, müğənnilərimiz hal-hazırda ondan da pis gündədirlər. Onlar ki, bədahətən istifadə eləmirlər. Onlar ki, çıxıb bədahətən demirlər ki, yox, yox, boş söhbətdir. Bu sadəcə olaraq bir əyləncə növündən keçir böyük bir xəstəlik növünə. Və çox bir belə deyək də, biz cavan vaxtı valideynlər rəpi nifrət oyatdı. Nəyə görə? Bir qədər agressiv köhnə birinci nəsil rapperlərin bəzilərinin narkotikdən istifadə etməsi böyük bir təhlükəyə üzləşirdi. Mən də indi anlayıram ki, mənim oğlum hər hansı bir musiqi növünə ulaşsa və burada narkotik və ya başqa bir şey təbliğ olunursa, mən əlbəttə qoymaram. Mən indi hal-hazırda valideynləri, bizim dövrümüzün valideynlərini anlayıram. Bu normal idi. Ona görə, amma biz sonraki nəsillər bunu təmizləyə bildi. Yəni, rap o qədər də təhlükəli bir şey deyil. Aa, qızımın toyuna çağırmaq olar. Maşın şov da Aysunla bağlı gelir, ya, bu, səslənirdi. Bu, hal-hazırda bir ses, münasibəsiz gözəldir. Allah canı sağ eləsin, yaxşı qızdır. Hörmət saxlayan qızdır. Mən mahnı əgər buraxacaqdımsə, onu bir cəmaata bir şov kimi göstərməli idim. Və o şovun əsnasında o mahnıda məşhurlaşdı. Və çox adamlar hələ indiyə kimi də düşünürlər ki, bizim Aysunla aramızda hər hansı bir məcara mı var, sevgi mi var? Yox, yox. Sadəcə biz dostuq. Qeyd edim ki, onun həyatında da, həyatında olan adamı da tanıyıram. Yəni ki, bu tam şəkildə cəmaata aydın olsun.